Salam uşaqlar. Hər hansı bir geyimin hazırlanması üçün birinci növbədə onun eskizi çəkilməlidir. Eskizi çəkmək üçün isə mütləq insan bədən quruluşunun mütənasibliyi haqqında məlumatımız olmalıdır. Çünki hər hansı bir geyim mütləq mütənasib bədən quruluşuna hesablanaraq hazırlanır. Bu demək deyil ki, bədən quruluşları hamısı mütənasibdir. Əlbəttə ki, yox. Sadəcə olaraq biz geyim vasitəsilə bədən quruluşunda olan nöqsanları gizlətməyə çalışırıq. Mütənasibliyin əsasını başın hündürlüyü təşkil edir. Yəni, bu nə deməkdir? Başın hündürlüyü bir modul kimi götürülür və belə hesablanır ki, boyun uzunluğunda başın hündürlüyü 8 dəfə yerləşməlidir. Yəni, gəlin bunu indi biz sxem şəklində kişi, qadın və uşaq bədən quruluşları üzərində nəzərdən keçirək. İndi gəlin kişi, qadın və bədən quruluşlarının üzərində insan bədən quruluşunun mütənasibliyini nəzərdən keçirək. Deməli, təpə nöqtəsindən ayağın altına qədər olan məsafəni, yəni boyun uzunluğunu qeyd edirik. İndi bunu biz 8 tən yerə bölməliyik. Ona görə də birinci növbədə əvvəlcə 2 yerə bölürük, sonra yenə, və işimizi rahatlandırmaq üçün gəlin bunları rəqəmləyək. 2, 3, 4, 5, 6, 7 və 8. Deməli, başın hündürlüyü birinci hissədə yerləşəcək. Bu, kişi bədən quruluşudur. Bu, bir modul təşkil edir, yəni bir ölçü vahidi kimi götürülür. Çiyini qurmaq üçün bu ikinci hissədə elə bir üçdə bir hissəsini götürürük. Baxın, üç yerə bölək və üçdə bir hissəsini götürürük və burada boyun yerləşəcək. Çiyin üçün yenə də bir modul. Baxın, elə bir bu bir başın hündürlüyü, bax, bu tərəfə gəlir. Deməli, bax, burada çiyinin eni olacaq. Bir yerdə iki modul təşkil elədi. Üçüncü bölmədə bel xətti olacaq. Biz skeleti öyrənəndə demişdik ki, kişilərdə döş qəfəsi həmişə bir qədər enli və uzun olur. Ona görə də bel incə ola bilməz. Yəni, bax, bu hissədə çiyinlə bel arasında məsafə o qədər də çox olmur. Yəni, əgər bura 2 moduldursa, bura 1,8. Omba çevrəsi balaca bir qədər 1,9 götürüləcək və artıq 4-cü xəttdən sonra ayaqlar gələcək. Ayaqlar olmaq üçün, bax, burada topuğun yeri yenə də 3-də 1 hissədə qeyd olunur. Və ayaq, bax, bu formada çəkilir. 6-cı xəttdə diz xəttidir. Deməli, çiyini qurmaq üçün bir qədər çiyin əyinti ilə gəlir. Bel xəttində dirsək xəttidir. Və 4 ilə 5-in arasında artıq qolumuzun uzunluğu qurtarmalıdır. Baxın, deməli, baş birinci hissədə yerləşdi və bir moduldur bu. Çiyinlər hər tərəfə bir modul olmaqla 2 modul təşkil elədi. Bel hissəsi 1,8, omba 1,9 və 4-cü xəttdən sonra aşağı artıq ayaqların uzunluğu gəldi. 6-cı xəttdə isə artıq diz xətləridir. Dirsək xətti isə gəlir 3-cü xəttin üzərində, yəni bel xəttinin üzərində və 4-cü xəttlə 5-ci xəttin arasında qolun uzunluğu bitir. İndi isə qadın bədən quruluşunu çəkək. Qadın bədən quruluşunu kişi bədənindən bir qədər balaca götürürük. Normal boy kişilərdə 1,70-1,80, qadınlarda 1,60-1,70 arasında götürülür. Yenə də həminki kimi boyun uzunluğunu götürürük və alınan məsafəni 8 yerə bölürük. Yenə də birinci hissədə baş yerləşir. Üçdə bir hissədə çiyini yerləşdiririk. Qadın çiyini kişi çiyindən ensiz olur. Burada əgər hər tərəfə bir modul götürmüşdüksə, burada 1,6, yəni 0,8, bu yana 0,8 bir tərəfə götürülür. Bel daha incə olur. Omba çevrəsi çiyinə bərabər və yaxud çiyindən bir qədər enli götürülə bilər. Və aşağıya qədər burada topuqları qeyd eləyək və
Yenə də 4-cü xəttdən aşağı ayaqların uzunluğu götürülür. 6-cı xəttdə yenə də dirsək xətləri götürülür. İndi baxaq burada qadın və kişi bədən quruluşlarının mütənasibliyində fərq nədədir? Yəni, kişilərdə çiyin enli götürüldü, amma qadınlarda olan nisbətən ensiz. Bel xətti, bel çevrəsi ilə çiyinlərdə gördünüz ki, çiyin ən böyük hissəni çiyin təşkil elədi. Amma qadınlarda çiyinlə unba bərabər oldu, bel xətti isə dar oldu. Ayaqların uzunluğu demək olar ki, eynidir. Amma fikir verin, burada qadın və kişi boyunda fərq oldu. Bax, fikir verin, əsas hissə qıçlarda bilinir ki, qadın bədən quruluşu qısa görünür. Amma qalan hissələrdə demək olar ki, eynidir. Halbuki biz balaca məsafəni 8 yerə böldük, amma demək olar ki, bel xətti, unba xətti bərabər məsafədə alındı. Sadəcə olaraq, bir dənə aşağıda qıç xətlərində deməli, fərq olur ki, əgər qıç uzun olsaydı, deməli, o qadın boyu da hündür ola bilərdi. Uşaq boyunda isə bir qədər başqadır. Uşaq bədən quruluşu deməli, 4 hissəyə bölünür boyun uzunluğu. 4 bərabər hissəyə bölürük. Burada yenə də birinci hissədə baş təşkil edir. Bax, görürsünüz, uşaqların başı həmişə bir qədər böyük olur. Və burada artıq bel xətti olmur, omba xətti bilinmir. Sadəcə olaraq bir yerdə, deməli, qarın, gövdə və balaca ayaqlar olur. Və balaca ayaqlar olur. Qollar da qısa olur. Və burada fərq nədədir? Əsas, böyük adam əlini qaldıranda başın hündürlüyündən iki baş, bir baş yarım yuxarı qalxır. Amma uşaq əlini qaldıranda başından yuxarı qaldıra bilmir. Uzaq başı birazca başından yuxarı qaldıracaq. Və bununla da uşaq bədəni ilə böyük bədəni əsas etibarı ilə bir-birinə fərqlənir. Burada yalnız qarın və gövdə və balaca ayaqlar və balaca əllər bilinir. Və bilirik ki, 5 uşaq yaş dövrü var. Yəni, 3 yaşa qədər körpələr, 6 yaşına qədər məktəbə qədər, 12 yaşına qədər kiçik məktəbli, 16 yaşınaca böyük məktəbli, daha sonra isə yeniyetməlik dövrü gəlir. Və bu dövrdən bunlar hər biri öz inkişaf dövrünə uyğun olaraq böyüdükdən sonra artıq gəlib böyük insanın bədən quruluşunun mütənasibliyinə uyğun gəlir. Biz bugün insan bədən quruluşunun mütənasibliyini öyrəndik. Yəni, buna əsasən siz eskizi çəkəcəksiniz. Bunu vərəqdə aydın şəkildə çəkərsiniz və vərəq dəftərin arasına qoyub, yəni onu bunu şablon kimi istifadə etmək olar və artıq geyimi həmin bu şablonun üzərində çəkə bilərsiniz. Və hətta bunu yaxşı dəqiq öyrəndikdən sonra artıq siz adi insana baxanda biləcəksiniz ki, onun bədən quruluşunda mütənasiblik pozulub ya yox. Bugünkü dərsimiz bu qədər. Sağ olun uşaqlar.